Salam əleyküm. Mən İbrişov Orxan, özüm Füzuli rayonundan əslən məcburi köçkünəm. Buradan müraciətim Silahlı Qüvvələrin Ali Baş Komandanı Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevədir. Möhtərəm Prezident Ali Baş Komandan, əvvəla sizə təşəkkür edirəm ki, həmişə xalqımızın və qaçqınların və məcburi köçkünlərin yanında olmuşsunuz. Sizdən xahişim, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə tapşırıq verəsiniz ki, bizi mənzillə təmin etsinlər. 2 ildə ardıcıl olaraq biz qaçqınlar və məcburi köçkünlər işləri üzrə Dövlət Komitəsinin sədri cənab Rövşən Zayevə məktublarla, ərizələrlə müraciət edirik. Buna baxmayaraq bizə heç bir köməklik göstərilməyib və biz dövlət qurumları var ki, oradan müraciət etmişik ki, bizə mənzillə təmin olunmağımız üçün qaçqınlar və məcburi köçkünlər işləri üzrə Dövlət Komitəsinə məktub yollasınlar ki, bizi mənzillə təmin etsinlər. Çox sağ olsunlar ki, yenə də oran məktublar yollayıblar ki, bizi mənzillə təmin etsinlər. Amma buna baxmayaraq qaçqınlar və məcburi köçkünlər işləri üzrə Dövlət Komitəsinin sədri cənab Rövşən Rzayev bizə heç bir köməklik göstərmir. Bizə heç bir köməklik göstərməyib. Bugünkü gündə də bizim güclü prezidentimizin olduğunu mən gözəl bilirəm və gözəl prezidentim, güclü prezidentim, sizdən kömək istəyirəm. Xahiş edirəm, cənab prezident. Sizə bir 22 yaşlı Azərbaycan vətəndaşı kimi sizdən kömək istəyirəm. İnanıram ki, bizə yalnız sizdən başqa heç kim kömək edə bilməz. Bizim həmişə Azərbaycan xalqının indiki dövrdə də, pandemiya dövründə də həmişəki kimi yenə də xalqımızın yanındasınız. Mən də öz xalqım kimi, mənim ailəm də öz xalqım kimi sizi çox sevir, sizin güclü siyasətinizin heyranıyıq və fəxr eləyirik ki, bizim sizin kimi gözəl savadlı prezidenti var və Allah Taaladan sizə uzun ömür, can sağlığı arz edirəm və sizdən kömək istəyirəm. Biz ailədə 5 nəfərik. Hətta bizə belə qaçqın.com-dan ərizələr gəlir ki, yenə də sizi mənzillə təmin edəcək etmirlər. Bizim qaçqın və məcburi köçkün olduğumuzu sübut edən vəsiqəmiz də var. Yenə də biz bunu qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə də beləcənə müraciət etmişik. Amma buna baxmayaraq bizə heç bir köməklik göstərməyiblər. Cənab Prezident, sizdən xahiş edirəm, bir Azərbaycan vətəndaşı kimi. Mənlə bir yerdə ailəm 5 nəfərdir. Xahiş edirəm, mənim ailəmə və mənə kömək edəsiniz. Sizdən başqa heç kimlə kömək istəyə bilmərəm. Çünki sizdən başqa biz məcburi köçkünlərə heç kim daha çox hörmət, heç kim daha çox izzət göstərə bilməz və göstərməyibdir. İnanıram ki, bizim güclü dövlətimiz var və bizim güclü dövlət başçımız var və güclü xalqımız var və güclü Azərbaycanımız var. Azərbaycan xalqı ilə də sizinlə də fəxr eləyirəm. Allah sizi qorusun. Gözəl sözlər ümidi ilə sizdən kömək gözləyirəm və sizdən də Allah Taaladan, birinci Allahdan, ikinci sizdən yardım istəyirəm və inanıram ki, siz mənə kömək edəcəksiniz.